Salam dəyərli izləyicilər. Milli Xəbər Televiziyası öz adət-ənənəsinə sadiq qalaraq Tarixin Yaddaşı adlı layihəsini bu gün də yenə də özünə uyğun formada həyata keçirdir. Bu gün Milli Xəbər Televiziyası Beyləqan rayonundadır. Beyləqan zəngin tarixi olan torpaqlarımızdandır. Qədim adət-ənənələr bu gün də layiqincə burada yerinə yetirilir. El ağsaqqalları, gözəl insanlar, yaradıcı insanlar, şairlərimiz, müğənnilərimiz, dahi şairimiz Mücərrəddin Beyləqanı da məhz Beyləqan torpağının yetirmələrindən olub. Biz bugün Beyləqan torpağında gözəl bir el ağsaqqalının qonağıyıq. Hacı Cəfərqulu Quliyev 23 il müddətində Cərcis Peyğəmbər ziyarətgahında yəni layiqli formada möhrünü vurmuş bir ağsaqqallardandır ki və onun yaradıcısı mən deyərdim banilərindən biridir. Hər vaxtınız xeyirli olsun hacı. Bugün sizdən dəyərli söhbətlər eşitmək, onu xalqımıza çatdırmaq istəyirik. Bilirik ki, sizin əməyiniz çoxdur. Xalq üçün, Beyləqan cəmaatı üçün çox böyük işlər görmüsünüz. Əvvəla Beyləqan torpağına xoş gəlmisiniz, hamılıqca. O ki, qaldı Beyləqan haqqında, Beyləqan bayaq dediyiniz kimi qədimi böyük bir şəhər olub, indi də böyük şəhərdir. Beyləqanda bəli, qədimi tarixi abidələr çoxdur. Ən vacibindən də biri Cərcis Peyğəmbər ziyarətgahı. Elə olub ki, mən də orada 2013-cü ilə qədər 1986-cı ildən 2013-cü ilə qədər o ziyarətgahda oranın ağsaqqalı olmuşam, rəhbər olmuşam. Orada idarə yaranıb, idarənin rəhbəri olmuşam. Mən o 23 ildə şəhidlərimizin, ondan sonra ziyarətgahımızın, orada uyan Beyləqanlıların qəbrəri həməşə çalışmışam ki, xalqın xoşuna gələn işlər olsun. Abad olsun, nə imkanım olub onu eləmişim. Özüm Beyləqan üçün nə armışam. O, mən bir hacı kimi, bir asıqqaldakı yaramaz ki, mən onları dilimə gətirəyim deyəm. Onu müəyyən Beyləqanlardan soruşarsınız, hər halda onlar yaxşı, açıq deyə bilər. Hacı, mən sizin iş otağınızdır bura. İş otağınızda müxtəlif vaxtlarda aldığınız mükafatları görürəm. Bu da yəqin ki, sizə xalq tərəfindən, dövlət tərəfindən verilən qiymət kimi başa düşürəm. Yəni, sizi qiymətləndiriblər və ulu öndərimizin bugün şəkli göz qarşısındadır. Dəfələrlə olub, ulu öndər haqqında sizin şeirləriniz çap olunub. Bu da vətənə olan sevginiz, dövlətə və dövlətçiliyə olan sədaqətinizdən irəli gəlir. Baxıram, həcc ziyarətinə gedən yol çox gözəl bir tablodur, belə deyək. Orada sizin bütün həyat fəaliyyətiniz hamısı canlıdır. Çox xoşa gələndir. Həqiqətən, bura girəndə çox gözəl bir aura yaranır. Bayraqlarımız, atributlar, bunların hamısı, bu, mən deyərdim, bir örnəkdir gənc nəslimiz üçün. Buna görə sizə təşəkkür eləyirəm. Amma məlumat almaq istəyərdim. Bax, bu diplomlar, mükafatlar, fəxri adlar, bu haqda biraz məlumat almaq istəyərdim. Allah ulu öndərimizə dönə-dönə rəhmət eləsin. Bugün Beyləqanda sərbəst yaşayış, büyükü inkişaf hamısı ulu öndərlə bağlıdır. Bunu biz Beyləqanlılar yaxşı bilirik. Şəxsən mən bir ağsaqqal kimi ulu öndərin Sovet devrində işlədiyi devri də görmüşəm. Sonraki devri də görmüşəm. Mən ulu öndərin gəlişi olmasa bəlkə də biz bu Beyləqanda bugünkü gün sərbəst belə yaşaya bilməzdik. Firavan yaşamamızın səbəbkarı ulu öndərdir. Şəxsən mən qəlbən ulu öndərimizə Allah onun ruhunu şad eləsin, minnətdaram. Eyni zamanda bütün Beyləqanlılar eləcək. Qaldı ki, bu fəxri diplomlardır. Bilirsiniz, hər bir şəxsə əməyinə görə insanlarımız, qiymət verən insanlarımız çoxdur.
Onları gətirib təqdim elədikcə mən elə bilirəm ki, mənim üçün hər biri bir böyük mükafatdır. Daha da fərəhlənirəm, daha da ruhlanıram ki, mən bu diplomlara, ondan sonra fəxri adlara layiqam. Onları verdiyiniz üçün, verdikləri üçün, o verənlərin hamısına minnətdaram. Ulu öndərimiz şəxsən mən Naxçıvanda Ulu Öndər Yeni Azərbaycan Partiyasını yaradanda mən də bu Beyləqəndə yaradım. Mən bunu rəsmi deyirəm. Yəni sənədləri də var bunun hamısı. Bugünkü gün bütün Azərbaycan Yeni Azərbaycan Partiyasının yolu ilə gedir. Demək mən o devir yanılmamışam ki tərəddüd eləmədən Yeni Azərbaycan Partiyasının yaranmasında bir fəaliyyətim olub. Bunu bütün Beyləqənlər hamısı deyə bilər. Hacı, söhbətlərimizdən də belə məlum oldu ki, sizin dahi ulu öndərimizə böyük səmimiyyətiniz, sevginiz, bir dövlət rəhbəri kimi ona olan sevginiz ürəkdən, qəlbdən gəlir. Ona yazdığınız şeirlər, hətta mənə məlumdur ki, sizin o haqda bir xatirə kitabınız da var. Bu barədə nə deyərdiniz? Ulu öndərimiz dünyasını dəyişəndə mən həm Cəziz Peyğəmbər ziyarətgahında rəhbər vəzifəsində işləyirəm. Belə qərələ gəldi ki, Beyləqən vətəndaşları o müqəddəs yerdə Ulu Öndərin təzim günlərin, yəni 3-ün, 7-sin, 40-ın biz Beyləqən cəmaatına orada bunun yas mərasimini orada keçirdik. Ziyarətgahda, Cəziz Peyğəmbər ziyarətgahında. Orada da ona xatirə kitabı açıldı. Beyləqənlər ürək sözləri yazdılar. Bu da həmən kitabdır. Eyni zamanda mən də bir vətəndaşdır ki, orada mən şairlik eləyəndə öyləm, elə səzdən də şeirdə deyəndə öyləm. Qəlbimdən gələn bir-iki kəlmə sözdür, xatirə sözlərimin altından da bunu yazmışam ki, bu da rəhmətliyin ruhuna şad olsun. Buyurub oxuya bilərsiniz. Çətindir gedəsən, bir də gələsən. Getmişdi, qayıtdı, heyif ki getdi. Xalqın iradəli oğluna əhsən, möcüzə yaratdı, heyif ki getdi. Mən də deyirəm, heyif ki getdi. Allah ulu öndərimizə rəhmət eləsin. Sizlərə də can sağlığı arzulayırıq. Sağ olun, var olun. Biz fəxr edirik ki, siz kimi nə yaxşı insanlarımız var, elaq saqqallarımız var. Bugün biz sizlərdən öyrənirik. Biz sizlərə baxırıq, sizlərlə fəxr edirik. Ki, biz də gələcək nəsillərə sizə baxıb öz tövbələrimizi, öz məsləhətlərimizi verə bilək. Əziz tamaşaçılar, biz hal-hazırda elə bir məkandayıq ki, bu məkanda Hacı Cəfərqulu Quliyevin 23 illik iş fəaliyyəti, böyük və xidmətləri olmuşdur. Beyləqan, Həzrəti Cərciz Peyğəmbər ziyarətgahındayıq. Bu ziyarətgah Hacı Cəfərqulunun sayəsində dəfələrlə, onun yəni əziyyəti sayəsində dəfələrlə müasirləşmiş, bugünkü dövrə qədər gəlib çatmışdır. Bu da həmin ziyarətgahın görüntüləridir. Bütün o elin, cəmaatın bir inandığı məkan, ziyarət etdiyi məkandır, qurbanlar kəsilən bir məkandır. Hacının burada həqiqətən çox böyük əməyi olmuşdur. Biz buna görə ona da çox sağ olun deyirik, onun fəaliyyətini dəyərləndiririk ki, bu Cərciz Peyğəmbərdə onun öz zəhməti, xərcləri hesabına başa gəlmiş və bugünkü müasir vəziyyətini almışdır. Thank you.
Əziz tamaşaçılar, biz yenə də Beyləqan rayonunda öz görüşlərimizi davam elətdiririk və el ağsaqqalı olan Hacı Cəfərqulu ağanın həyətinin qarşısındayıq. İndi biz qapını döyəcəyik və Hacının qonağı qismində bugün iştirak eləyəcəyik. Yəni, Hacının ailəsi ilə tanış olaq, onun həyatının daha da işıqlandırılmasında öz rolumuzu oynayaq. Qapını döyürük. Salam Hacı, hər vaxtınız xeyir olsun. Qonaq qəbul edirsiniz? Xoş gününüzə gələk, xoş gününüzə gələk. Necəsiz? Sağ olun, çox sağ olun. Evdə abı hava necədir? Lap yaxşı. Qonaq qəbul eləməyə hazırsınız? Qonağa da quzu kəsək onu da. Çox sağ olun, var olun. Biz hər zaman Beyləqan cəmaatının qonaqpərvərliyini eşitmişik. Onlardan həmişə razıyıq və bir el ağsaqqalı olaraq həmişə sizin qonaqpərvərliyinizi görmüşük. Bugün də yenidən, yəni tamaşaçılarla birlikdə onun şahidi olacaq. Hacı, maşallah, çox gözəl həyətiniz var. Özünüz kimi, öz əməyiniz burada da bilinir. Sizin səliqə sahmanınız göz oxşuyur. Həmişə bu qapıya, toya gələk, xoş günlərdə gələk, əziz günlərdə, sizin sağ günlərinizdə, belə salamat günlərinizdə gələk. Çox xoşdur sizlərlə bir yerdə olmaq. Mənim üçün də çox xoşdur ki, bugünkü gün Beyləqana gəlmişsiniz, eyni zamanda mənim yerimə qonaq gəlmişsiniz. Allah sizə ömür versin. Siz sağ olun. Gəlmiş, uğurlu olsun. Nə deyim belə, evə gələn qonaqdan kim sevinməz ki? Allah razı olsun. Azərbaycan xalqına xas olan bir adətdir. Yəni, Azərbaycan dünyanı gəzsək, yəqin ki, siz də bir dünya ölkələrində olmuşsunuz. Bizim xalqımızın, yəni, bu adət ənənəsidir. Bu bizim qanımızda, canımızdadır. Və biz fəxr eləyirik. Fəxr eləməlidir. Biz də sevinirik ki, belə bir xalqın nümayəndələriyik. Bəli, bəli. Bu önlər demişkən, elə fəxr eləməyək Azərbaycanlı. Hacı, nə gözəl öz üçün istirahət məkanı düzəltmisiniz. Deyim ki, da mənim yaşlı adamıma belə şeylər lazımdır. Ancaq axşam tərəfləri olanda nəvələrimlə, ondan sonra ailəmlə üzr istəyirəm. Uşaqlarla otururam burada. Onlar, Allah can sağlığı versin hər birisinə. Gəlsin içəyəm, mən də feyziyab olurum. Allah can sağlığı versin. Maşallah, samavar da var. Samavar çay içəcəyik mi Hacı? Əlbəttə ki, bu. Bəs samavar hər gün. İnşallah. Rayona gələsən samavar çay içməyəsən. Təbiət bir sevən adam kimi o cümlədən istəmişəm ki, Beyləqanda yaxşı nətədir, elimizə xas olan toz quşu da bir gözəllikdir. Onu da mən becərirəm qapımda. Üzr istəyirəm ailəmlə, uşaqla. Baxıb onlara feyziyab olurum, həzz alırım. Allah sizlərə can sağlığı versin. Gözəlliyi qorumaq, təbiəti qorumaq. Hamısı Hacı Cəfərqulu ağaya məxsusdur. Biz sizi alqışlayırıq. Sağ olun.
Thank you.